Burada Ramazan mərhumcunun həyətinə girən yoldur. Qoy görək bura nədir belə. Burada biraz tövlə. Burada çox güman ki heyvan saxlamışdı. Hə də bura buranın üstü örtülü qalıb. Bura belə evin də giriş qapısı buradır da. Evin vəziyyəti çox gərgindir. Üstü baş dağılıb, tökülüb. Burada evin içi. Evi yandırıblar. Hə, ev bir balaca yanıb, tökülüb. Hə, bura. Bax, bu bərbad bir vəziyyətə düşüb. Burada belədir. Qoy görək bu tərəflərdə bax. Bu qoz ağacıdır. Bura. Bunun həyətidir. Bura evin bura evin qabaq tərəfi buraymış da, yəqin ki giriş buradır. Burada bir dənə böyük qoz ağacı var. Hə, buralar da daşları yığıblar ora. Qabaq tərəfi buraydı, sonradan hörüflər oradadır. Hə, pəncərələri onu... də, qapıları da. Hə. Qapılar, pəncərələri də hörüflər. Bu böyürdəki də yəqin ki buradadır. O pəncərələri belə daşla hörüflər, yəqin ki o üzdə isə saxlayıb vermişlər. Bura yox da, bura evmiş ki belə heyvan saxlayırlar burada. Ha, burada heyvan saxlayırmışlar. Elə bəlkə də Ramazan müəllim özü də burada heyvan saxlayırmış. Vallahi indi bir dəqiq bilmirik də bura. Katalogunda hiç bura... ne yok. Ha, hiç ne yok. Çok güman ki müəllim özü de burada. Burada heyvan saxlayırmış. Heyvan işte burada. Burada bunların oxurları. Ha, de bura. Vay be. Çok bərbat. Buradan belə məktəbin həyəti. Ha, burada burada həyətdir. Ola bu qoz ağacıdır. O aşağı yerdə bunun bostan yeri idi müəllim. Hə, özə də bostan eləmişim. Sonra kimmişə şərəf görmüsən, orada nəsə əkib eləyiblər. Fariz nə deyir? Bir de kamazın yanında gözləyirəm. Buyur. Hə, burada. Burada müəllimin bostan yeri. O zoğallardır, su verilməyib, yanıb. Aha. Bu qoz ağaçlarıdır, baxa. Burada. Burada heyva ağacıdır. Bu yəqin ki bizim kənddə olan dövrün ağacıdır. Bu heyvadır. Yox, yavaş-yavaş quruyur. Burada bostandır. Yox, dərənin üstündə. Hə, yox, yavaş-yavaş qurumağa doğru gedir. Qismət olsun. Özləri qaçsınlar yurtlarına, evlərinə. İnşallah, amin. O qoz da yavaş-yavaş quruyur. Burada da vəziyyət belə. Heç nə, arzu eləyək ki kəndin bütün cəmaatı qayıtsın yerinə, yurduna. Əvvəlki xoş, firavan həyatların yaşasınlar. Yəni, eləmək olar, başqa yolumuz yoxdur. Bura belədir. Buradan sadəcə bir aşağı ilə gəl, buradan keçərək Əhmədəlinin evində çəkin biraz. Bəs o kimin eviymiş, Ankerin yanındakı. Əli? Bu, hə, onların eviymiş. Hayır, keçmə. Orada biri var, bu Ələsgərin evi. O yəqin ki aşağıdadır da. Bura Ankerin yanında, bir aşağıdadır. Keç bura. Bura dəqiq Rəhmdəlinin evi də. Burada da qaqalarım yeyib içirmişlər. Ha, burada Rəhmdəlinin evi. Çəkəcəm. Buradan küncündən çıxıb çəkəcəm. Heç nə deyəndə heç nə yoxdur. Elə belə babat yandırıb dağıdıblar da belə. Ha, bu formadadır. Həyat baca, yəni tanınmaz bir haldır da. Belə çox bərbad bir divarlar qalır. Bu da divarın yol tərəfidir. Və belə
Burada yoldu. Yol buradan çıxır. Bulaq tərəfə. Daha üç armudlardan görmədik. Buradan çıxır bulaq tərəfə. Burada daim indi qismət olsa qohumlarının qoz ağaçlarından nəsə bir nübar aparmaq istəyir yəqin həyatına. Hə. Nəysə daha gedək. Hə, oldu. Yaxşı gedək.